Şeyx Həmzət ləqəbli Çeçen kriminal avtoritet, Həmzət Qəstəmirov qanuni uğra adı almasına görə klanda ciddi qarşı durma yaranıb. İş ondadır ki, Lənkəranskinin yaxın ətrafına daxil olan, son illər Türkiyədə məskunlaşan Şeyx Həmzət hələ də qanuni uğru deyil. O bir neçə dəfə buna cəhd etsə də, Lənkəranskinin razılığını ala bilməyib. Lənkəranskinin qətlindən sonra onun Türkiyədəki obyektlərinə yiyələndiyi deyilən Şeyx Həmzət indi bu adı almaq üçün fəaliyyətə başlayıb. O Almaniyada yaşayan 71 yaşlı kriminal avtoritet Walter Zaziyanın dəstəyi ilə bu titula sahiblənmək istəyib. Rusiyanın bir nömrəli qanuni uğrusu hesab edilən Zaxari Kalaşov, yəni Şakro Maladoy, həbsdə olduğu müddətdə hələ heç bir kriminal klan kiməsə qanuni uğru adı verməyib. Çünki Şakro titul verilməsi ilə bağlı sərt qadağalar qoyub. 71 yaşlı Zaziya, mən Şakronun həbsdən çıxmasını gözləyən deyiləm deyərək, Şeyx Həmzədə qanuni uğru adı verilməsi məsələsini müzakirəyə çıxaracağını deyib. Lənkəranskinin klanında yer almış Kör Əhməd, bu məsələdə Şeyx Həmzədə dəstək vəd edib. Rövşən qətlə yetiriləndə onun yanında olan Hacı Beyləqanskiyə, Zaziya zəng edib qarşı tərəfdən sərt cavab alıb. Beyləqanski deyib ki, o Şeyx Həmzədin statusunu deyil, onun taclandırılması məsələsi ilə məşğul olmalıdır. Zaziya bu cavabdan qəzəblənib və Beyləqanskinin hələ uşaq olduğuna işarə edən sözlər deyərək telefonu Şeyx Həmzətin üstünə atıb. Şeyx Həmzət isə Hacının Rövşənin xatirəsini satmaqda və quli tərəfinə keçməkdə ittiham edib. Rusiya mediası iddia edir ki, güya kriminal avtoritet Hacı Beyləqanskiyə quli klanı zirehli maşın və 30 min dollarlıq saat bağışlayıb. Həbs edilməmişdən qabaq, xəbər saytının yazdığı məlumatdır bu. Bu xəbərin fotosunu sizlərə təqdim edirik. Kanalımıza abunə olmağı ve videoları beğenmeyi unutmayın.